Salyanda ümumili lider Heydər Əliyevin doğum günü münasibətilə Heydər Əliyev və Azərbaycan gəncliyi mövzusunda keçirilən tədbirdə rayon icra hakimiyyətinin başçısı Tahir Kərimov dövlətin gənclər siyasəti haqqında məlumat verib. Bildirib ki, Heydər Əliyev gəncləri cəmiyyətin ən böyük sərvəti hesab edirdi və vahid dövlət gənclər siyasətinin formalaşdırılması da məhz ulu öndərin adı ilə bağlıdır. Bugün prezident İlham Əliyevin lideri ilə həmin siyasi xətt uğurla davam etdirilir. Çıxış edənlər rayonda ötən il istifadəyə verilən Heydər Əliyev mərkəzində gənclərin intellektual inkişafı üçün bütün imkanların yaradıldığını və Salyanlı gənclərin burada keçirilən açıq dərslərdə ulu öndərin zəngin siyasətini həvəslə öyrəndiklərini bildiriblər.